Azərbaycan Böyük 77-nin nispətən yeni üzv olmasına baxmayaraq, bu təşkilatın işinə fəal töhfə verməyə hazırdır. Kubada G77 və Çin sammitinin açılış mərasimində Milli Məclisin sədri sahibi Qafarova belə deyib. Həmçinin dayanıqlı inkişaf məqsədlərinin Azərbaycan üçün xüsusi əhəmiyyətindən danışılıb. Vurğulanıb ki, bu ilin sonuna qədər qoşulmama hərəkatı G77 Birgə Koordinasiya Komitəsinin işinin canlandırılması Azərbaycanın qoşulmama hərəkatında sədrliyinin daha bir mühüm mərhələsi ola bilər. Spiker onu da deyib ki, bugün sülh və təhlükəsizlik olmadan davamlı inkişafa nail olmaq mümkün deyil. Azərbaycanın Ermənistanla normallaşma prosesi və sülh sazişinin imzalanması təşəbbüsündən çıxış etdiyi vurğulanıb. Beynəlxalq ictimaiyyə təcavüzkar separatizmə qarşı öz səsini ucaltmalı və qanunsuz fəaliyyətləri qəti şəkildə pisləməlidir. Sülh, firavanlıq və davamlı inkişafa can atan müasir dünyada separatizmə dözmək olmaz. Spiker diqqətə çatdırıb ki, Ermənistan Azərbaycan ərazilərində separatizmi dəstəkləməklə ölkəmizin suverenliyi və ərazi bütövlüyünə qarşı hərbi siyasi təxribatlarını davam etdirir. Bu yaxınlarda Azərbaycanın Qarabağ bölgəsində qeyri-qanuni qurumun keçirdiyi qondarma prezident seçkiləri Azərbaycanın suverenliyi və ərazi bütövlüyünün növbəti dəfə aşkar şəkildə pozulmasıydı. Spiker çıxışında G77-nin sülh və inkişafı təşviq edən mühüm platform olduğunu deyib. David Nuraşvili, Rauf Məmmədov, ASTV Xəbər.